نريد نتكلم عن بعض المواضيع، منها الموضوع الأول ما يهم الساحة اليوم الواقع. يعني شيخ قيد بوجود إن شاء الله بدنا نسمي وزيت وخمات ثيري بدنا نزيت وخمات زامز موضوع حصل كبير جدا الساحة دا يعني مسلمان راسنا أساس مسلمان راد يشدران بدنا موضوع موضوع كورونا. أولا لابد أن نبطل اعتقاد الجاهلية، لأنهم كانوا في الجاهلية يعتقدوا أن المرض هو الذي ينتقل بذاته. نعم. Biz bu xəstəlikdən danışanda ən birinci bir müsəlman olaraq hər şeydən öncə cahiliyyə inanclarını kənara atmalıyıq. Onları batil etməliyik. Çünki cahiliyyə dönəmində onlar etiqad edirdilər ki, xəstəlik öz özlüyündə, öz özlüyündə xəstəliyin özü keçicidir. قال النبي صلى الله عليه وسلم لا عدوى، يعني المرض لا ينتقل بذاته، ينتقل بإذن الله سبحانه وتعالى. پیغمبر صلى الله عليه وسلم حديثه diyor ki خستلي keçici değil. Yani خستلي öz özlüğüne, öz gücüne خستلي keçebilmez. Eğer خستلي birinden başkasına keçirse bu Allah azze ve celle'nin izniyle olur. الثاني ابن القيم رحمه الله تعالى يقول كل من قدم مخافة شيء على خوفه من الله خوفه الله به. يعني ماذا؟ يخاف من كورونا أكثر من خوفه من الله يسلط عليه هذا المرض، يخاف من الجن أكثر من خوفه من الله. ها، وأنه كان رجال من الإنس يعوذون برجال من الجن، النتيجة فزادوهم رهقا. İkinci məsələ odur ki, İbn Qeyyim rahimehullah gətirir ki, kim bir hər hansı bir şeyin qorxusunu Allah azze və cəllənin qorxusundan üstün tutarsa, yəni o şeydən Allah azze və cəllədən qorxduğundan daha çox qorxarsa, Allah azze və cəllə həmin şeyi onun üzərinə musallat edir. Bu qayda olaraq bir qeyd gətirir. Məsələn, kim ki məsələn deyək ki, koronadan Allahdan qorxduğundan daha çox qorxursa, Allah azze və cəllə onun üzərinə bu xəstəliyi musallat edir. Və yaxud kimsə məsələn cindən qorxur ki cin ona toxunar, Allahdan qorxduğundan daha çox cinlərdən qorxursa, nədir? Allah Taala onun üzərinə o cini müsallat edir. Necə ki Allah Taala Quranda cin surəsində buyurur ki, insanlardan bir qismi cinlərdən bir qisminə sığınırdı. Onlardan qorxduğu üçün ona sığınırdılar. Nədir? Allah onların qorxusu daha da artdı. Əs-salid. Men allazi yahfizuna? Men? Üçüncü məsələ. Bizi qoruyan kimdir? Al-kamamat. Yəni bizi bu insanların taxdığı maskalar mı qoruyor? At-tat'im və yaxud insanların istifadə etdiyi peyvənd mi qoruyor? La. İhfazillah yahfaz. Xeyr, bunların heç biri yəni əslində yəni bizi qoruya bilməz. Biz peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sən Allahı qoru ki, Allah da səni qorusun. Qaddar Allah subhanahu wa ta'ala alayka al-marad, maza tasna? Tasbir, tahtasib. Əgər oldu ki, Allahın qədəri insanın başına bu xəstəlik gələrsə, onun borcu nədir, edəcəyi şey nədir? Səbr eləmək. Səbr etməli və buna görə əcrini də Allahdan ummalıdır. Və hədə lə yəmin ənə nəxud bil əsbəb. Amma bu o demək deyil ki, insan səbəblərdən tutmur. Yəni səbəblərdən tutmağa bu mani olmur, səbəblərdən tuta bilərsə. Təti bir rüqya. Yəni rüqyə istifadə edirsə, məsələn, insan şərif rüqyədən istifadə eləməklə. من أهم ما يكون والله أعلم نزلنا هذا المنزل الآن أو أنت نزلت بالطائرة لدولة من الدول مثلا. نعم، ماذا تصنع؟ يعني همشين سبب لاردن مثلا مثلا biz burada toplaşmışız buraya geldi veya bir insan herhangi bir ülkeye gitti tayara ile o ülkeye indi. تقول أعوذ بكلمات الله التامات من شر ما خلق. تقول هذا الدعاء دعاء مختصر. Ya insan bir yere inende, bir yere gidende ne diyorsan, diyorsan ki أعوذ بكلمات الله التامة من شر ما خلق. من شر ما خلق. Yani Allah Teala'nın yaratıklarının şerrinden onun kamil kelimelerine sığınırım. Bu zikir eliysen, kısaca bir zikirdi yani. لا يضرك شيء لا من الجن ولا من الإنس ولا من الدواب ولا من الحياة ولا من الأمراض حتى ترحل من هذا المنزل. هذا خبر الصادق المصدوق عليه الصلاة والسلام. Peygamber sallallahu aleyhi ve sellem'in bize verdiği habere göre kim bu zikri ederse, bir yere inende, bir yerde oturarsa, toplaşarsa, bu zikri ederse ona hiçbir şey, o yeri terk edene kadar ne insan, ne cin, ne hastalık, ne vahşi hayvanlar,
nə zəhərli heyvanlar ona heç bir şey zərər verə bilməz. Ta ki o yeri tərk edənə qədər. Bəni buza doğru danışan və təsdiqlənən olan Rasulullah s.ə.v. bizi buna xəbər verir. Vallahu ələm. Bizini Allah.